Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Kanalının birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişində xoş gördük sizləri. Bugünkü verilişimiz Bahar Bayramına həsr olunub. Mən istərdim ilk olaraq bu Bahar Bayramı münasibəti ilə bütün Azərbaycanlarımızı təbrik edək, bütün dünya Azərbaycanlarını təbrik edək və bu mövzu ətrafında bugün bizim ziyalarımızla söhbət edəcək. Mən istərdim ilk olaraq sizə qonaqlarımızı təqdim edim. Tarix üzrə elmlər doktoru Profesor Nərgiz xanım Quliyeva, Respublikanın xalq artisti, sevilən xanəndə Profesor Mələk xanım Əyyubova, sənətşünaslıq üzrə fəlsəfə doktoru, Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, modelyer dizayner Gülnara xanım Xəlilova, filologiya üzrə fəlsəfə doktoru, alim Atəş Əhmədli. Mən istərdim ilk olaraq Nərgiz xanım, bir tarixçi, etnograf kimi siz Novruzun tarixi köklərindən danışasınız. Novruz bayramının tarixi çox qədimdir və tarixçilərin fikirlərinə görə arxeoloji qazıntılar nəticəsində tapılan müəyyən o maddi sübutlar, müasir məsələn bizim Qobustan qayaüstü rəsimlərimiz, Gəmi qaya rəsimləri, Afşerondakı müəyyən o qayaüstü rəsimlərindəki müəyyən o təsvirlər də sübut eləyir ki, Azərbaycanda Novruz bayramı qədimdən demək olar ki, icra olunub. Çünki Azərbaycan Şərq ölkəsidir və Şərq ölkəsi olaraq da həmişə əkinçilik mədəniyyəti yüksək zirvədə olubdur və bu baxımdan da hələ eramızdan əvvəl bu ibtidai icma quruluşu dövrünün nisbətən inkişaf etmiş dövründən Novruz ənənələri başlayır desək yanılmarıq. Çünki bu xalqın özünün yaratdığı bir bayramdır və qədim şərqdə hələ tarixi mənbələrə görə hələ eramızdan əvvəl 3-cü minillikdə Novruzun keçirilməsi haqqında demək ki, yazılı mənbələrdə məlumatlar vardır. Bizim ərazimizdə Novruzun keçirilməsi haqqında yazılı məlumat eramızdan əvvəl 505-ci ilə aiddir. Ancaq bu təkcə bu demək deyil ki, 505-ci ildən bizə Novruz keçirilib. Novruzun keçirilməsi qeyd etdiyim kimi İbtidai İcma quruluşunun son mərhələlərinə gedib çıxır ki, o qayaüstü rəsimlərdə də bu öz demək olar ki, ifadəsini, əksini tapmışdır. Bəli. Məsələn, Nizami Gəncəvinin İskəndərnamə poemasında, bəli, Novruz, demək olar ki, Novruzun bütün atributları, hamısı öz əksini tapır. Burada, məsələn, İskəndərnamə poemasında biz bunun şahidi oluruq. Novruzxan adlı xüsusi bu avazlı mahnıların oxunması Novruz bayramı ərəfəsində bu orta əsrlərdən mövcud olmuşdu. Novruzu rəqsinin oynanılması həmin dövr üçün, bu da yenə bu tarixçilərin verdiyi mənbələrdən belə aydın görünür. Azərbaycanda da Novruz bayramının keçirilməsi, bəlkə qeyd etdiyim kimi, İbtidai İcma quruluşunun son mərhələlərindən başlamış, sinifli cəmiyyət dövründə də, bizim bütün dövlətçilik tariximizdə də Novruz bayramı həmişə qeyd olunub, keçirilib. Azərbaycan Rusiya tərkibinə qatıldıqdan sonra bu biraz zəifləsə də, xalq yenə öz bayramını heç vaxt unutmayıb. Azərbaycan Xalq Cümhuriyyəti dövründə 1918-1920-ci illərdə Novruz bayramı demək dövlət səviyyəsində yenə keçirilməsi rəsmiləşdirilib. Daha sonra 1992-ci ildən Azərbaycanda yenə bu Novruz bayramı dövlət səviyyəsində qeyd olunur və 2009-cu ildən də artıq demək UNESCO-nun maddi iş siyasına salınıb Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə və bu da bizim milli bayramımız olduğunu bir daha sübut eləyir. Novruz bayramının bayramı haqqında məsələn demək orta əsrlər dövründə ən çox bizim demək Nizami Gəncəvimiz, daha sonra Molla Pənah Vaqifdə daha çox biz Novruz haqqında rast gəlirik. Novruzda demək olar ki, hamı bərabər olub. Belə qədər də olub ki, Novruz ərəfəsində varlı adamlar öz sürüsünə demək ki, ağacı götürüb atırlarmış qoyun sürüsünün içərisinə. Nə qədər ayrılsa,
onu ayırırdılar xalq üçün. Məsələn, qurbanlıq bayramında. Çünki burada artıq hamının qazanı qaynamalıdır. İstər qurbanlıqda, istər Novruzda. Novruz çərşənbələrlə bağlı, Novruzun 4 çərşənbə bizdə qeyd olunur. Bu bəzən mübahisəli məsələdir. Mən bayaqları verilişdən öncə də atəş məmur edirəm. Bu böyük bir mövzudur. Çünki bəzən bu qarşıdurma fikirlər olur. Bəzilərdir ki, çərşənbə axşamları olmamalıdır, bəzilərdir olmalıdır. Yəni buna peşəkar yanaşma və sizi də dinləmək istəyirəm. Sonra Atəş müəllim də bu barədə fikirlərini demək istəyirəm. Buyurun. Bəli, mənə elə gəlir ki, mən məsələn bir var kitablardan oxuyub adam kimsə fikir söyləyir. Mən kitablardan da oxumuşam. Bir də mən ən çox canlı xalqla çox olmuşam. Ünsiyyətdə çox olmuşam. Etnoqraf kimi biz bütün materialları yazmamışdan əvvəl xalqla görüşürük. Azərbaycanın ayrı-ayrı bölgələrinə gedirik və bu bölgələrdə yaşlı nəsil nümayəndələri ilə, orta nəsil nümayəndələri ilə, hətta mən, məsələn, mənim öz aləmimdə mən lap o gənc, cavan uşaqları da dinləyirəm. Dəst dediyin uşağa gərək elə yanaşasan ki, öz səviyyəndən də yuxarı yanaşasan ki, həmin uşaqla düzgün ünsiyyət qurub, elmin incəliklərini ona öyrədə biləsən. Və bu baxımdan da xalqla ünsiyyətdə olub, mən həmişə material toplamışam. Novruz çərşənbələri tarixən qəbul olunub. Həmişə də qeyd olunub. Düzdür, axırıncı çərşənbə xüsusi qeyd olunur. Çərşənbə başlayanda hamı tonqal yandırır, yumurta döyüşürlər. Ümumiyyətlə, Novruz çərşənbələri Azərbaycanın bütün bölgələrində tarixən qeyd olunub. Amma axırıncı çərşənbə, bir də o ən çox üçüncü çərşənbə deyirlər, daha yaxşı, də belə yüksək əhval-ruhiyyə ilə qeyd olunur. Necə mən bunu, bəli, ilaxır çərşənbə və bir də üçüncü çərşənbə. Üçüncü çərşənbə xüsusi qeyd olunur. Bu qəbr üstə getmək məsələsi. Bəli, bəli. Çünki Azərbaycanın mən bütün bölgələrində bunun şahid olmuşam. Düzdür, paytaxtda, Bakıda ən çox axırıncı çərşənbədə qəbr üstə gedirlər. Amma rayonlarda, bölgələrdə elə deyil. Bölgələrdə o qəbir üstə üçüncü çərşənbəni bəzən öllər çərşənbəsi də deyirlər, qara çərşənbə də deyirlər. Çünki o çərşənbədə ata-baba ruhu yad olunmalıdır. Və tarixində Azərbaycanda belə bir qayda olub. Əvvəllər onu mart ayında, kiçikçilər dövründə, 10 gün müddətində onu icra eləyirlər, ata-baba ruhunun anılması. Amma indi həmin o ata-baba ruhunun anılması üçüncü çərşənbədə. O ərəfədə ən çox demək rayonlarda qeyd olunur. Bir də yaşlı valideyn olanları bayram ərəfəsində uzaq şəhərdə olanlar, hətta xarici ölkədə yaşayanlar gəlib öz valideynlərinin yad eləyirlər. Ona əl tuturlar. Onun hətta mən özüm şahidiyəm ki, bayramlaşırlar. Bayram qabağı onun ev eşiyini təmizləyirlər. Bayram vəsf eləyən yazıçılarımız da bunu qeyd edirlər. Məsələn, Yusif Vəzir Çəmənzəmənlinin də bayramla bağlı çox gözəl fikirləri var. Hətta Nərman Nərmanovun fikirləri var. İsmail Şıxlı, bəli, çox gözəl təsvir eləyir. Yeddi oğul istərəm filmində də qeyd olunur. Bu millətin, mən indi deyərdim ki, məsələn, bütün məsuliyyəti öz boyunmalıq deyərdim ki, bu genetik kodumuzdadır. Dahi Nizami Gəncəvinin də fikirlərinə istinad eləsək, insanın yaranması üçün, yaşaması üçün 4 əsas amil lazımdır. Torpaq, hava, od, su və bayram çərşənbələrini də məsələ onunla da tənzimlənir ki, bu 4 amil yeni insanın yaranması üçün, insanın yaşaması üçün əsas şərtdir. Ona görə də biz məsələn o həmin amillə bağlı bizim müasir tədqiqatçılarımız da yenə deməli su çərşənbəsi, od çərşənbəsi, yer çərşənbəsi, torpaq çərşənbəsi belə ümumiləşdirirlər. Çünki burada da yenə bu bayramda gecə ilə gündüz bərabərliyi yaranır. Məsələ burasındadır ki, təbii ki, hər bir xalqın öz milli ənənələri var və eyni zamanda hər bir xalq öz bayramları ilə, öz musiqisi ilə, öz mədəniyyəti ilə seçilir. Azərbaycan xalqı da məhz öz milli ənənələri ilə, öz bayramı ilə seçilir. Mən istərdim mənə bu mövzuda da siz davam eləyəsiniz. Buyurun. Çox sağ olun, çox təşəkkür. Nərgiz xanım o qədər geniş əhatəli bu mərasim kompleksi haqqında. Yəni, Novruz əslində böyük bir mərasim kompleksidir. Burada ayrı-ayrı tərkib hissələri var. Dekorasiyası çox zəngindir. Bunun
kulinariya, mətbəx mədəniyyəti, geyim, davranış, böyük bir burada mədəniyyət hakimdir. Mən düşünürəm ki, Novruz ümumiyyətlə Şimal yarımkürəsində yaşayan xalqların həyatında, təbii ki, bu bizim əldə etdiyimiz qeydlər və s. məlumatlardan, məsələn, bir çox xalqların həyatında Novruz şəklində yox, yaz bayramının, bahar fəslinin gəlişi məsələsi kimi müşahidə edirik. Məsələn, artıq günəş cənub yarımkürəsindən şimal yarımkürəsinə daxil olub. Ölkəmizə yaz fəsli gəlib. Bu bizim məsələn uzaq İspanya, Pirenei sahillərindən tutmuş ta Yapon sahillərinə qədər xalqların həyatına biz baxsaq görərik ki, onlarda günəşin qarşılanması bir mərasimi var. Məsələn, Fransız xalqının kilsənin ilk günü kimi qeyd etdiyi bir faktı var. Və həmən bu mart ayında. İspanlar məsələn əkin sahillərinin kənarına gedərlər, orada bir tonqal yandırarlar. Əkincilik həyatının başlaması dövrünə bir mart ayında. Bax bu təsadüf edir bu günlər. Yaponlar çox maraqlıdır. 21 martda tonqal yandırırlar. Bax bunlar hamısı onu göstərir ki, günəşin şimal yarımkürəsində keçdiyi anda şimal yarımkürəsində yaşayan dünya xalqlarının həyatında yaz fəslinə müəyyən münasibətlər var. Tipologiyasına görə bayram çox böyük bir ərazini əhatə edir. Amma gəlin, onun genezisi, mənşə məsələlərinə gələndə biz baxırıq ki, bəli, Azərbaycan Novruzu tamamilə özəlliyinə görə dünya xalqlarının keçirdiyi o yaz bayramlarından fərqlidir. Nədir fərqi? Öncə, bir Novruzun fəlsəfəsində biz fikir verirsek, görərik ki, Novruz, məsələn, o günəşin keçdiyi anki var, astronomik dillə onu yaz bərabərliyi nöqtəsi deyirlər. 23 dərəcə 27 dəqiqə. Deməli, günəş o andakı, o il təhvil olur. 20-sində, elə bir saat 13-37 dəqiqə artıq baş verib bu. Biz artıq ölkəmizdə yaz fəsli qeydə alınıb. Bax, həmən o anda bir bərabərlik var. Yəni, yaz bərabərliyi. Baxın, görün, biz neynirik cəmiyyət olaraq, xalqımız, görün bu bərabərliyi insan cəmiyyətinə, insan münasibətlərinə necə tətbiq edib. Fəlsəfəyə baxın siz. Kosmosda olan bərabərliyi insan cəmiyyətinə tətbiq edib xalqımız. Bax, bu dünya xalqlarında yoxdur. Mən bunu çox tədqiqatlarda maraqlanmışam, axtarmışam. Bizdə olan o paylaşma, bizdə olan bölüşmə, insanlara bir yardımlaşma, sosial harmoniya. Bütün bu, o harmoniya kosmosdan gəlir. Baxın, bizim xalqımızın, bizim o bəzən deyirlər ki, o məsələn, insanlar o dövrdə çox geniş bir məlumatlı olmayıblar. Amma baxın, kosmos, qalaktika haqqında, dünya haqqında, kainat haqqında, insanların fikirləri, düşüncələri, baxın, bizim milli bayramlarında o qədər onun gözəl əlamətləri var ki, bunlar minillərlə insanların həyatında yığılan empirik təcrübə, müşahidə, o belə hissi, emosional empirizm deyirlər. Belə bir şeylər insanlarda müşahidə qabiliyyətini o qədər zəngin bir hala gətirmişdir ki, və bütövlükdə biz bayramda biz görərik. İstər indi bu süfrə haqqında, bayram süfrəsi haqqında xanımlarımız daha danışacaq, daha maraqlı məlumatlar verəcək. Mən bir də fakt deyərdim ki, vaxtilə Tur Heyerdal, bu məşhur Norveç alimi, 4 dəfə Azərbaycanda olub. Azərbaycanda olarkən, Gülnarə xanım, yəqin bu barədə məlumatlısınız. O bizim bayram süfrəsinə, bayram konsesinə baxanda, o bizim anaların, qadınlara heyrətamiz bir məftunluqla demişdi ki, nə dahi analarınız var. Baxın, kosmosun kiçildirilmiş modelini sizin bayram süfrəsində mən görürəm. Bu böyük bir məsələdir. Bu böyük bir dahiyana bir məsələdir. Yəni bu axı bizim o bəli o oxumamış, az bilən, güya məlumatsız olan analarımızın görün dünya kainat haqqında fikirləri və nəhayət onların bir təcrübə olaraq mətbəxinə gətirməsi. Həm də Atəş müəllim, üzr istəyirəm, bayaqları biz verilişdən öncə də bunu müzakirə eləyirdik. Bu ənənələr əslində özü də çox maraqlı idi. Misal üçün, evdə əgər hansısa bir bu qoğaldır, şəkər buradır, bunlar pişəndə bu qohumlar hamısı bir-birinin evinə gəlir. Burada bu ən... Paylaşma oradan başlayır. Paylaşma oradan başlayır. Əslində qaldı o yarış idi. Orada cavan qızlar indi... Mələk xanım, Günarə xanım danışdım bu barədə. Yəni təbii ki, orada bir yarış gedirdi. Orada kimin hazırladığı məmulat daha yaxşı, daha gözəl olacağı haqqında orada bir yarış gedirdi sanki. Aha, biz Novruz ənələrindən danışırıq. Azərbaycan geyimləri burada ən önəmli bir yer tutulur. Çünki hər bir bayaq vurguladığım kimi, hər bir xalqın öz mədəniyyəti olduğu kimi, mədəniyyətin də bir qolu onun milli geyimləridir. Və yəqin ki, Novruz bayramında, bahar bayramında o geyimlər dəyişilir, o kalor rənglər dəyişilir. Bu barədə istərdim ki, siz daha ətraflı danışasınız. Bu Novruz ərəfəsində geyim mövzusu həm folklor geyimlərin özündə. Aha. Bilirik ki, o dönəmlərdə çoxlu şəbih tamaşaları
keçirilirdi. O tamaşalarda aktyorların, rəqqasların, folklor alətlə, musiqilə çıxış edən insanların geyimlərinin də özünün, yəni biz bunu tarixi vərəqlədikcə və bizim təşəkkür edirik alimlərimizin yazdığı əsərlərdən bəhrələndikcə, gördükcə görürük ki, orada məsələn hansısa bir səyyah nə zamansa gəlib və o fotoları çəkib folklor. Çünki mənim məhz kitabım elə Azərbaycan milli folklor geyimləri ənənələridir və mən bu üzrə çox araşdırma etmişəm. Ümumiyyətlə, geyim hər bir xalqın öz mədəniyyətini, yəni artıq bir geyimə baxanda sənin insan haqqında bir informasiya yaranır. Və hər bir geyim, hər bir millətin tarixini hiss edirsən. O bir ötürücüdür. Artıq sən heç nə danışmadan sənin geyimin danışır. Və bu dönəmdə də hər zaman bilirik ki, bizim milli geyimlərimiz varlı və kasıb zümrələr arasında görünüş olaraq bir-birindən fərqlənmir. Sosial təbəqə deyək. Sosial təbəqələr arasında, yəni görünüş olaraq, hətta uşaq geyimləri də. Görünüş olaraq fərqlənməyiblər, amma fərqləniblər nə ilə? Geyimlərin parçasının daha bahalı olması, daha daşlarla, qaşlarla işlənməsi. Yəni bu onları bir-birindən ayırıb. Məsələn, varlı zümrənin geyimlərinin parçaları hansı xarici ölkələrdən gəlirdi, İngilis mahudu, tirmələr, yəni bütün dünyadan onlar bahalı və maraqlı parçalar alırdılar və ümumiyyətlə tarix boyu istilalar və fətlər zamanı bilirik ki, mədəniyyətlər qarışırdı və bizim Novruzda olan o zənginlik, evin təmizlik işlərinin görülməsi, görün neçə ay, bir ay öncə artıq hər bir şey başlanırdı. Yeni geyimlərin alınması, uşaqlara, ümumiyyətlə ailə üzvlərinə bu çox vacib idi Novruz bayramı ərəfəsində. Gözəl biş-düşlərin olması, geyimlərimiz hər zaman bizim yaşlı nəslin, orta nəslin, bax bu rəng çalarlarına görə, hətta baş örpəklərinin örtülməsi qaydaları, hamısı bir-birindən fərqli olub və hamısı yerinə görə olub. O dönəmdə, məsələn, bayramlarda, gözəl günlərdə bir gənc qızın öz nişanlısına öz əl işləməsi ilə araqçınlar hədiyyə olunması. Yəni, bəzən deyirlər ki, araqçınlar istifadə olunmayıb. Yəni, araqçınlar, bu yanlış bir fikirdir. Çünki hər bir nişanlı qız mütləq öz əli ilə öz nişanlısına bir araqçın bəzəməli idi. Yəni, belə bir adətlər var idi o dönəmdə. Yəni, maraqlı adətlər və fikirlər çox olub və Novruz ərəfəsində məhz bu adətlərin hamısının daha da öndə olması, gündəmdə olması və illər öncəsində bizdə bu qədər də belə çox rəngarəng keçirilmirdi. Bilirsiniz ki, mən milli geyimləri hardasa deyim yeni nəfəs verdim. Bəli. Özüm deməyim, alimlər onu yəni bir çox alimlərin dilindən eşitmişəm və Nərgiz xanım çox gözəl vurğuladı ki, biz nəyisə yazanda həmişə uşaqları belə dinləyirdik, yaşlıları belə dinləyirdik və mən əsasən gənc nəslə müraciət edirdim. Çünki gənc nəslin milli bağlılığı, milli köklərə bağlılığının zəifliyini hiss edirdim. Suallar verirdim, milli geyimlərimizə münasibətiniz, geyinərdinizmi, necədir və hər zaman bir narahatçılıq hiss edirdim. Çünki milli geyimlərimiz muzeylərimizdə və ümumiyyətlə olduğu kimi təqdim olunurdu. Yəni keçmiş kəsin texnikası ilə təqdim olunurdu. Baxmayaraq ki, nə qədər artıq biz neçə illər keçib və müasir bir dövrdə yaşayırdıq. Və mən onu görünüş olaraq saxlayaraq müasir kəsim biçim texnikası ilə yenidən 2006-cı ildən, demək sırf milli geyim kolleksiyalarını bu formada yaratmağa başladım. Və bu formada yaratdığım zaman da bizi təbliğ edən televiziyalar, televiziyalardakı aparıcılar, əlbəttə geyim hardan təbliğ olunacaq? Bəli. Onların vasitəsilə bu geyimlər yenidən bir canlandı, bir sevildi, bir gözəlləşdi və biz bugün görürük ki, artıq milli geyimə, milli düşüncəyə, milli ənənələrə başqa münasibət var. İnsanlarda elə bir doğrudan da bir uyanış var, maraq var və bu da çox gözəldir və mən düşünürəm ki, sadəcə bax, bugün bu süfrə arxasında oturan insanların hər birinin böyük əməyi var bu işdə. Uzun illər Mələk xanım
elə bir iz folklor ansambl ilk milli geyim gələr onun çıxışları o Novruz ənənələri ilə bağlı onların o qədər çıxışları yəni hər birinin Nərgiz xanımın illərlə yazdığı əsərlər, kitablar, Atəş bəyin özünün nə qədər yeniliklər və kitabları və monoqrafiyalar bilirsiniz. Bunların hamısını dəyərləndirmək lazımdır. Bugün mən həm bir alim kimi çıxış edirəm, həm bir dizayner kimi çıxış edirəm. Amma gələcək nəsil, unutmayın ki, bunları sizə kimlər ötürür? Bəli. Bu nəsildən nəsil ötürür. Bu sizə mən hər zaman bir söz söyləyirəm ki, mütləq hər bir ailənin, hər bir gənc ailənin qarderobunda bir geyim dəsti olmalıdır, milli geyim dəsti olmalıdır. Çünki orada doğulub böyüyüb boya başa çatan uşaq mütləq maraqlanacaq bu geyim haqqında və o geyim haqqında ona məlumat ötürüləcək. O da məhz Azərbaycançılığa baxmalı. Uşaqlığından, uşaqlığından körpəliyindən o kodlar onda açılacaq. Yəni o artıq məlumatlı olacaq və o deyəcək mən də istəyirəm bu geyimdən. Ona Güzel. Da bir geyim tikiləcək. Yəni ənənə davam edəcək. Bəli. Milli geyimlərimizi yaşatmalıyıq və hətta mənim çox böyük bir arzum da elə bir verilişdən öncə danışırdıq. Azərbaycan Milli Geyim Gününün keçirilməsinin illərdir 2006-cı ildən bu günə təşəbbüskarıyam və arzumdur ki, bax bu gün keçirilsin. Çünki belə bir günün keçirilməsi təsəvvür edin bütün dünyanın Azərbaycana axını deməkdir. Bütün dünyadan nə qədər turistlərin gəlişi deməkdir və biz öz maraqlı, gözəl ənənələrimizi, musiqilərimizi, qədim el sənətimizi, hər bir doluşçuluqdan tutmuş, görün nə qədər xalçaçılıq, hər bir tərəfdə bu qədər gözəl ənənələrimiz, işlərimiz var ki, bax bunların hamısının təbliğ olunması, həmən gün çoxlu sərgilərin, dəfilələrin, tədbirlərin, konsertlərin keçirilməsi və həmən gün məhz Milli Geyim Günündə demirəm ki, hamı sırf milli geyimində olsun. Bir kəlahayı taxaraq, bir araqçın qoyaraq, bizim arxalıqları bugün rahatlıqla gündəlik geyim tərzinin üzərinə, idman üslubunda üzərinə geyinəndə çox maraqlı stilizələr yaranır ki, mən onu kolleksiyalarımda göstərirəm. Kreativ baxılır. Bəli. Və hər bir elementini işlətdiyimiz zaman biz həmən günü bax bu ruhda qeyd eləyə bilərik. Dövlətimiz tərəfindən hər zaman milli dəyərlərimiz, milli ənənələrimiz qorunub saxlanılır. Heydər Əliyev Fondunun dəstəyi ilə məhz bu ənənələrin daha çox geniş miqyasda təbliği üçün çox böyük işlər görünür bayaqları. Elə Nərgiz xanım da onu qeyd elədir ki, UNESCO-nın qeyri-maddi irs siyahısına daxil olması bunlar hər biri dövlətimizin diqqəti və qarşısıdır. Görün, nədə oradan bir xoşbəxt bir qismətdə, yəni ki, hər bir gəncə bəlkə də nəsib olmayan bir qismət ki, səhniyə addımı atdığım illərdən, universitetə qəbul olan ildən taleyim belə gətirdi ki, İrs qədim musiqi teatrı yaradıldı və orada məni dəvət etdilər. Həm mənim səsimdə o qədimliyi gördülər. Özünə məxsusluq hiss. Özünə məxsusluq belə yəni ki, çünki axtarırlarmış neçə vaxt ki, axtarırlarmış ki, belə bir səs olsun ki, orada qeyri-adilik olsun, orada qədimlik olsun, yəni maraqlı rəng olsun. Bəli, o sizdə də maraqlı rəng olsun. Onu da məndə yəni aşkar edib və o musiqi teatrına dəvət elədilər və bu 80-ci ildə 80-ci ildə artıq başlamış da fəaliyyət göstərməyə və bayaq dedim ki, necə xoşbəxt bir yəni sənətçi, xoşbəxt bir xanım olaraq, bir gənc olaraq ilk dəfə yəni bu səhnədə o milli paltarları, o çalmanı məhz mən geyindim Siz və geyindim. O vaxtı xüsusi eskizlər əsasında yəni hazırlanırdı, tikilirdi, tərtib olunurdu və ulu öndərimiz birbaşa nəzarəti var idi bizim o musiqi teatrına özü gəlirdi, nəzarət eləyirdi, özü iştirak eləyirdi. Xatirinizdədir mi ilk çıxışınız, ümumiyyətlə orada olan ilk Mənim çıxışınız? Mənim ilk çıxışım deməli orada biz Muğam teatrının həyəti var idi. Bəli, bəli, bəli. Oranı bizim deməli o musiqi teatrı Bakı İcra Hakimiyyəti nəzdində yerləşirdi bəli. O vaxtı. O hər iki mərtəbəsi də bizə aid idi. Yəni bütün bizim o repertuarımızda olan bütün o mahnıların hamısı teatrlaşdırılmış şəkildə bizim xalqımıza təqdim olunurdu. Məsəl üçün bizim mərasim, toy mərasim mahnılarımız, orada bir mahnı xınayaqdı havası oxuyurduqsa, bir gəlin, o yanda sağ diş, sol diş, sonra xonçalar, yəni bunu artıq teatr formasında təqdim edirdik və o vaxtı da artıq 80-ci
ildən başladı bizim dövlət televiziyamızda da dəvət olunurduq və artıq xalqımıza təqdim olunurdu. Siyasatlaşmış şəkildə. Bir xoşbəxtlik də onda oldu ki, yəni bir gənc, bir müğənninin, bir sənət adamının tanınması üçün o vaxt illər lazım idi, ya tanınardın, ya yox. Çünki səhnəmizdə elə xanəndələrimiz, elə sənətkarlarımız var idi ki, bax, bu, bəli, bax, yəni bir efir var idi. Ona görə, bax, bu mənim o Irs Folklor ansamblımızda çıxışım, heç adımı bilmirdilər. Yəni adımızla biz təqdim olunmurduq. Elə deyirlər, Irsdə oxuyan qız. Onunla belə mən bir ayın içərisində bütün yəni, Azərbaycan xalqı məni tanıdı. Bu adətimizin, ənənəmizin, folklorumuzun gücü. Pandemiyadan öncəki zamanda siz müxtəlif ölkələrdə Azərbaycan musiqisini, Azərbaycan milli musiqisini təbliğ edirsiniz. Bu necə qarşılanır? Muğamlarımız. Təbii ki, bu üçlük formasında xarici ölkələrdə bir xanım olaraq, bir üçlük olaraq həm muğamını ifa edirsən, həm Azərbaycan xalqının muğam sənətini, xalq musiqisini xaricdə soydaşlarımız təbii ki, o vaxtı çox idi bizim soydaşlarımız və xarici vətəndaşlar da ayaq üstə alqışlayırdılar. Və artıq illər keçəndən sonra da bizim Mehriban xanımın Heydər Əliyev fondunun dəstəyi ilə bizim görünən qədər gənclərimiz, xanımlarımız, musiqimizdə olan onun diqqəti, onun qayğısı, maddi, mənəvi və bizim gənclərimiz artıq çox bilib, artıq bir ordu yarandı. Sanki yeni bir həyat yarandı. Yeni bir həyat, yeni bir ordu. Yəni biz elə bil ki, tək-tük idik də. Yəni o vaxtı dediyim kimi mən sənətə gələndə artıq bizim sənətkarlarımız da yaşa dolmuşdu. Biz barmaqla sayılırdıq ki, amma indi maşallah bir ordu var. Və necə ordu? Hamısı istedadlı gənclərimiz artıq onların özləri bizim tələbələr yetişdirirlər və bu da bizim dövlətimizin qayğısı, dövlətimizin birbaşa muğam sənətinə diqqəti, qayğısı, hürməti nəticəsində bizim muğamımız göylərə qalxdı. Bu həm də artıq 7-ci mövsüm keçirilən Heydər Əliyev Fondu və Azərbaycan Televiziyası tərəfinin birgə layihəsi olan muğam müsabiqəsindən də çox hüsət aldı və orada həddindən artıq hər il çoxlu gənclər tanınır, çoxlu yer tutmasalar, tutmayan gənclər belə çox... Bəli, yer tutmayan gənclər daxlı və onların artıq tanınması və fəaliyyəti. Və burada, bax, görürsünüz, muğamla yetişirlər. Burada milli paltarlarımız da giyinilir. Bax, elə 7 muğam televiziya müsabiqəsində 7-sində də Gülnarə xanımın yəni o paltarları ilə aparıcıların geyimləri. Və burada görürsünüz, səhniyə də çıxanda bizim orada iştirakçılarımız bizim milli geyimlərimizdə bunlar da birbaşa bütün dünyanın nəzəri orada, bütün dünyanın diqqəti həm milli geyimlərimiz də orada təbliğ olunur. Bir bu hava yaranır. Muğam ifaçılığımı milli geyim olmadan o tamamlanır da bilirsiniz, yəni ki burada tamamlanır. Çünki o milli geyimlə o ya çalma, ya bir kəlağayı giyinəndə və o əlində o dəfi tutanda və ifanla hamısı tamamlanır. İstəyir, yəni musiqiçilər də, kişi xanəndələri də, bəli, o papaqla, o geyimlə o artıq tamamlanır da. Bu bilinir ki, artıq bizim folklorumuz, bizim milli musiqimiz. Düşünürəm ki, buradan bir ismarıç verək. Çünki gözəldir, milli geyimlərimiz düzgün şəkildə təbliğ olunsun. Həddindən artıq yanlış toxunuşlar var. Həddindən artıq yanlış bu işin gündəmdə olduğunu hiss edib də bununla məşğul olub. Amma yanlış geyimlər təqdim edənlər var. Və mən buradan bir ismarıcım bizim sənət insanlarınadır ki, o insanlar ki, muğam ifaçılarıdır, həqiqətən geyimlərinə çox diqqətli olmalıdırlar. Kimdə gəldi, harada gəldi, geyim tikdirməməlidirlər. Bu, onların sənətindən onlar yaşayırlar, qazanırlar, bunu təbliğ edirlər. Onlar birinci növbədə geyimlərinin düzgün olmasına diqqət yetirməlidirlər. Biz dünyanı gəzirik, təbliğ edirik yanlış geyimlərlə olmamalıdır. Çünki tarixdə qalıraq o çəkilişdə. Biz sabah ona görə çətinlik çəkərik nəyisə sübut etməyə. Başa düşürsünüz, göstərəcək arxivda filan ildə, sən filan festivalda, sən müğənnin, sənin sənətkarın bu geyimdə çıxış eləyib. Geyimdə yanlış mənalar və naxışlar olduğu zaman bilirsiniz nəyisə. Biraz bu məqamda diqqətli olmalıq və mən hər zaman söylüyürəm ki, mən ancaq sevinirəm.
Mən sırf milli geyimlərlə məşğul olmağa başlayanda bir salon var idi, Muğam klub var idi ki, orada milli geyimlər var idi. Sizin zamanla o çıxış etdiyiniz həmən Muğam klub, bugün də orada geyimlər var. Amma bir də bir salon var idi ki, orada turistlər alırdı oradan. Amma sırf bununla bu dərəcədə məşğul olan bir dizayner, biri var geyimi, milli elementləri işləyirsən, bu ayrı. Bir də var sırf milli geyim kolleksiyası yaradırsan. Və sonra bu kolleksiyaları yaratmağa başlayan dizaynerlara ancaq insan sevinir. Çünki sənin başladığın işi davam etdirən insanlar var. Amma düzgün yanaşsınlar. Bu son dönəmlərdə biz Xarı Bülbül mövzusu. Bilirsiniz ki, Xarı Bülbül bizim Dilbər Gülşəmizin çiçəyidir. Amma ona belə yanlış, yəni ördək gülü, uçan ördək gülü çiçəyi bütün vəsf elədi o sosial şəbəkələri. Bacardığım qədər bütün efirlərdən dedim ki, yanlış edirsiniz. Avstraliyada bitən, adı Kaliandra adlanan güllə, onun canıbında bitən güllə, o da orxideya növüdür. Bizdəki Xarı Bülbül də orxideya növüdür. Amma o bizim torpağı tamam başqa formalardadır. Amma bizim 97 idi mənim neçənci illəri idi dəqiq Mədəniyyət Nazirliyində çox gözəl belə o vaxt Polad müəllimin vaxtında gözəl eskizlər əsasında bizim bütün xanəndə xanım xanəndələrimiz, musiqiçilərimiz, kişi xanəndələrimizə xüsusi geyimlər hazırlandı ki, o vaxtı doğrudan da ki biz xarici ölkələrə gedirik, biz yanlış geyimlərlə getməyək. Tarixi geyimlər olduğu kimi işlənmişdi. Bəli, işlənmişdi. Bəli, çox gözəl, yəni parçaların özünə qədər seçim olundu. Çox gözəl formalarda, yəni çox belə. Bizim indiyə qədər də yəni o paltarlar... Bir şey də vurğulayım ki, Sovetlər dövründə bizim hətta kinolarımızdan xatırlayırıq. Bizim ənənələri və geyimləri çox sadələşdirirdilər. Bunu bilinçli mi şəkildə edirdilər? Elə götürək, ilk arşın malalanda biraz... Başqa cür idi, ikinci də tamamən. Ağ milli geyim bizdə olmayıb. Ağ rəng bizə Avropadan gəldi bu rəng və bizdə süd rənglərindən istifadə olunmuşdu. Bəylərin geyimində bir açıq süd rəngləri və biraz natural 5 tonlara yaxın olan rənglər istifadə olunub. Amma dümağ, məsələn, arşım alanda sonluqda gəlin geyimlərinə fikir versək, hamısı ağ rəngdə idi. Yəni, olduğu kimi təqdim olmamışdı. Bizim gəlin geyimi çəhrayı olub, qırmızı olub, ağ rəng olmayıb. Daha çox günəşi simvolizə edən rənglər olub. O da mənə gəlir ki, yəqin ki, rəssamın təxəllüyündən ilə gəlir. Həm də Sovetlər Birliyində bilirik ki, yəni, bu artıq toxumlar o dönəmdən budur. İtirmək, silmək, bizim tarixi zəiflətmək. İndi nə xoş ki... Ona rağmen biz yenə də güclü bir xalq olaraq rəhbərlərimiz tərəfindən, əlbəttə ki, dövlət rəhbərlərimizin səyi nəticəsində... Bir dəfə bir verilişlərin birində dedi, çox maraqlı məqamdır o, yanlışlıqlarla bağlı yadıma düşdü. O buta işarəsinin hətta o tərsavant vurulması məsələsinə toxundu. Doğrudan da haqlı dedi. Nəyə görə ki, butanın özünün bir mahiyyəti var. Yəni, o işarə... özünün etnografik bir səciyyəsini üzərində daşıyır. Məsələn, düzdür, bizdə indi bugün əhəmiyyət verirmiş. Çox növləri var, həddən ziyadə çox növləri. Mən bir fakt eşitmişəm, buta ilə bağlı çox maraqlıdır. Bu, bugün Anadolu türklərində, Osmanlı Türkiyəsində, o köylərdə, kəndlərdə qədim ənənəvi olaraq o butaya olan münasibət yenə də olduğu şəkildə özünü göstərir. Nədir o işarənin o əsasında deyənən məna? Bir kişinin, elə bir ailə başçısının öz qadını üzərində olan sahibli hüququdur. Onun üzərində o buta işarəsini siz baxarsınız, müəyyən o, təbii ki, onları rəsimdə göstərmək olar, əlin aşağı hissəsində vurardılar. Bax, onun sahibli qəlb hüququ... yox, əllə vurulurdu. Bəli, bax, buta. Bəli, bəli. Baxın. Atış, mən istərdim ki, bayaqki mövzumuza biz qayıdaq, Novruzla bağlı, çərşənbə axşamlarla bağlı. Çünki bayaqları verilişin önündə də mən dedim ki, bəzən müxtəlif fikirlər söylənilir. Buna daha da bir aydınlıq gətirsək, mənə elə gəlir yaxşı olar. Buyurun. Ümumiyyətlə, biz dünya çapında məsələyə yanaşsaq, təkcə bu Azərbaycanda şərq aləmində yox, ümumiyyətlə, Hind-Avropa mədəniyyətində və yaxud Qərbi Avropada, Yunan-Roma mədəniyyətində bu günlərə bir özəl münasibəti olduğu haqda bilgilər var. Məsələn, Yunan-Roma mifologiyasında çərşənbə gününün müharibə Allaha Ares-lə bağlı olduğu haqda bir maraqlı bir qeyd var. Bax, həmən günü görürsünüz, təkcə biz yanaşmırıq. Bu məsələ tarixi baxımdan yanaşsaq, belə deyək də, onun izahı bu günün ağır günü olması.
çətin gün, hətta el arasında bizlər buna bir düz günü kimi də deyirlər, çərşənbə gününü. Bir ağır gün olması bir anlayışı var. Belə bir misallar da var. Yəni, hətta bu il axır çərşənbə haqqında deyir ki, nə sən gəl, nə də ilin axır çərşənbəsi. Niyə görə belə deyilir? Niyə görə bu deyimlər bu şəkildə, bax, bugün gəlib bizə çıxıb? Məsələ burasındadır ki, ilin təhvili anı, o qarşı durmaq. Bunun həm xalq düşüncəsində bir obrazlı bir şəkildə təqdimatı var. Bu illərin savaşı, mübarizəsi, köhnə ilin belə deyək də, yeni ilinə bir savaşı və yeni ilin gəlişi, o yenilik artıq köhnəliyi ki, üstələyir, ona qalib gəlir. Bax, orada bir həm obrazlı bir yanaşma var xalq düşüncəsində, həm də bunun bir təbii, bir dialektikaya bağlanan əsası var. Məsələn, siz fikir verərsiniz, elə uzun illərdir bu, yaz aylarında, biz uşaqlıq dövründən indiyə qədər, yazda daşqınların, yazda, məsələn, belə deyək də, küləyin, tufanın baş verməsi, havaların kəskin dəyişməsi, məsələn, belə hallar çox müşahidə olunur. Bax, bütün bu dəyişmələr həmən dövrdə, ilin dəyişilməsi anında o qədim əzadlarımız, belə deyək də, o ibtidai insan bu məsələlərin izahını verə bilməyəndə, ona bir obrazlı şəkildə, ona bir mistik bir qüvvə olaraq təsir etmək üçün müəyyən rituallar keçirirdi. Bax, bu rituallarda, bu çərşənbə gününün də bir ritualı həmən günün qarşılanmasında bu keçirilən bir ayinin, bu ünsürə olan münasibəti, o ünsürə bağlı olan tərəfləri ilə bağlı bir, belə deyək də, o xalq düşüncəsində onun bir inancı bir mütləq bir şəkildə formalaşmışdır. Və bugünə qədər gətirib izlərini saxlayıb. Bax, görürsünüz bu, o təsir etmək, o, axı bu insan izah eləyə bilmirdi bu təbiətdə olan gəyişikləri, bu gəlişmələri, bu fəlakətləri və ona mistik bir təsir və s. məsələlər baxımından da, bax, bu günlə bağlı müəyyən, görürsünüz, bu düşüncələr meydana gəlmişdi. Bunlar da inansı bir qatı əmələ gətirmişdi. Ona görə də sərşənbələrin olması, yəni bizdə deyil, ümumiyyətlə, Türk xalqlarında belə götürsək, lap geniş, məsələn, Moldaviyada, məsələn, bilirik ki, qağazlar var. Volqa boyu türkləri var, bunların da həyatında var. Məsələn, çərşənbələrin yox, təkcə ayrı-ayrı günlərin də bir sahibi olması haqqında türklərdə, məsələn, Osmanlı Türkiyəsində pazar anası var, tutalım, çərşənbə bibisi var, belə deyək də, o Volqa boyu türklərində. Görürsünüz, mədəniyyət, bilirsiniz, bütün şəkildə bu ayrı-ayrı sahələri biz baxsıq, bunların bir-birinə bağlı olan tərəfləri var. Amma bu, əfsuslar olsun ki, bir tarixi zərurətdən bu parçalanmaya səbəb olub. Müəyyən bir ideoloji baskılar, Sovet dövrünün bəzi bilirik ki, bu məsələləri var idi. Hətta bu, bayaq qeyd etdik, el bayramları. El bayramlarından bir hara keçildi? Ev bayramına qədər keçildi bu bayramın səviyyəsi? Nə qədər bir məhdud? Məqsəd yönlü şəkildə. Əlbəttə ki, ona görə də bu bərpa prosesi artıq, düşünürəm ki, bu artıq folklorşünaslıq da bu Novruz mərasimləri, Novruz ənənəsi bir sahə olaraq öyrənilir folklorun üstündə bugün. Məsələn, yeni-yeni burada belə deyək, tədqiqatlar aparılır, araşdırmalar aparılır. Bu məsələyə, məsələn, bu yaxınlarda bizim institutun apardığı bir araşdırmanın mən nəticəsini sizə deyərəm. Bu çərşənbələrlə bağlı mübahisələr qızışanda, xüsusi olaraq da bu sonuncu, üçüncü, dördüncü çərşənbənin arasında mütləq həmişə bir mübahisə yaranırdı. Siz Azərbaycanın o yerləşdiyi təbii coğrafi şərait elədi ki, bu iqlim tiplərdir, bu relyefdir, bu hava məsələləri və s. bunlar hamısı astronomik bir izahdır, təbii ki, bu sahədə. Məsələn, Novruzu biz baxanda belə təkcə folklorun dili ilə məsələlərə yanaşmaq olmur. Burada müxtəlif elm sahələrinin birgə iştirakı var. Astronomiyanın, tutalım ki, tarixin, təbiət elmlərinin, fizikanın və s. bu, bilirsiniz, çox böyük bir belə deyək də, bu məsələdir və bunların hamısı bu elmlərin qovuşundadır. Ona görə də, məsələn, biz bölgələrə baxsıq, baxın, Azərbaycanın elə bir yerləşdiyi coğrafi məkan dünyada yoxdur elə bir şey. Məsələn, coğrafi alimləri, coğrafi şinas alimləri bu iqlim tiplərinə görə, Azərbaycanın bilirsiniz ki, o dəyişən iqlim tiplərinin olması var, faktı var. Nəyə gətirirəm? Bu həmən bölgələrə görə dəyişir. Məsələn, dünyada yerləşən 13 iqlim qurşağı var da, əraziyə görə. Bəzən bunu birini unuduruq biz, çünki ekvator xətti yaddan çıxır. 6 şimala, 6 cənuba ekvator xətti kəsir. 13 iqlim qurşağının 9 iqlim tipi Azərbaycanda mövcuddur. Çox bu maraqlı bir məsələdir. Məsələn, yarım səhra quru çöl 2 tipidir. Tutalım ki, bunun isti mülayim 3 tipidir, soyuq 3 tipidir. Bir dağ tundura, məsələn, bilirik ki, Naxçıvan kəskin kontinental iqlimə malikdir. Görün, nə qədər fərqli məsələlər var. Hətta bugün alimlərimiz, təbiət şünası alimlərimiz belə bir açıqlama verirlər ki, qlobal istiləşmənin artması ilə əlaqədar artıq o soyuq tipinin azalma halı müşahidə olunur. Soyuq tip artıq 3 tipdən 2 tipə yenib.
istitibin çoğalıp. Yani ona göre de 8 götürülür bugün. Bütün bunlar hamısı son araştırmalar, son bu meselelere olan münasibette bütün bu elimlerin qovuşunda öğrenilmelidir. Ona göre de mesele nedir? Netice. Bölgelere göre, iklim tiplerine göre meselenin mahiyeti mütləq burada özünü gösterir. Bəzi bölgələrdə görürsən ki, hava şəraiti tez qızır, məsələn Aran bölgəsində, amma dağ yerlərində hələ buzlar ərimir məsələn. Belə şeylər var. Ona görə də bu biraz fərqli məsələlər var. Bu məsələn bəzi bölgələrdə birinci sərşənbə sudur. Tutalım ikinci oddur. Məsələn mən deyərdim ki, bax bu saat Naxçıvanda məsələn keçirilən sərşənbələrin sıralanmasında müəyyən qədər fərqlər var. Naxçıvanda sonuncu sərşənbə, od sərşənbəsi götürülür. Çok maraqlı bir yanaşmadır. Olabilir mi? Tongal ama her bir dördündə de. Yok, tongalın yandırılması o mütləqdir. Çünkü tongal bayrağının esas atributudur. Atributlarından biri. Güneşin yerdeki bir... Eyni zamanda karşımızda olan səməni. Səməni şübhəsiz əkinçilik mədəniyyətimizin, bayağı Nərgiz xanım məsələyə toxundu. Əkinçi həyatımızın, əkinçi xalqımızın o bir etiqat da həm də eyni zamanda. Çünkü səməninin düzəldilməsi artık işarə edir ki, yaz sarılı işlərinə başlamaq olar. Yeni bir həyatın, bir nəfəsin bir simbolikasıdır. Bəli, bəli. Bunu gördüm, ben sərşənbələrə münasibətdə düşünürəm ki, xalqımız heç bir yanlışlığa yol verməyib. Amma hə, sıralanmada ola bilər. Məsələn, mədəniyyət zəngində dağ, köy, aran, belə deyək də, bütün bu mədəniyyətin bu zənginliyi eyni zamanda bu məsələnin də bax belə bir çox cəhətli olmasına şərait yaradır. Əksinə bu sevindirici aldı ki, bəli bölgələrimizdə nə olur məsələn bunun bu cür adlandırılması maraqlıdır əslində qalanda. Məsələn Bakı ətrafı kəndlərdə məsələn od çərşənbəsinə məsələn Üsküçə çərşənbə deyirlər. O maraqlıdır. Tamam başqa cür deyirlər. Ona görə də ilaxır çərşənbə bu Nərgiz xanım qeyd etdi. Bəzi yerlərdə məsələn o ilaxır sərşənbə bəzi torpaq sərşənbəsi kimi qeyd olunur. Və yaxud o qərb bölgəmizdə bizim o qəbrüsünə getmək məsələmiz var. Orada bir, bəli. Hə, bəli, bəli, onu da üçüncüdür. Yəni mədəniyyət zəngindir. Hədsiz yəni burada məsələlər var. Bütün bunlar hamısı Elat tərəkəmə cəmaatının, xalq həyatının onun qazandırdığı təcrübədir. Bunlar boş yerə yaranmayıb. Amma şübhəsiz ki bir sistemləşdirmə olmalı idi. Nəhayət dövlətimiz 90-cı illərdə bu məsələlərin bölgəvi məsələlərini bir kənara qoydu. Çünki bunun bir lokal izahı var, bölgəvi izahı var, bir də qlobal səviyyədə təqdimatı var. Çünki biz bilirik ki, qlobal səviyyədə dünyanın yaranmasında 4 ünsür iştirak edir. Bunları da biz beynəlxalq aləmdə, artıq qeyd olundu, Novruz beynəlxalq bayramlar zərgəsindədir bugün. Ona görə də dünyaya biz o bölgəvi məsələləri çatdıra bilmərik. Məhz dünya üçün əhəmiyyəti bəlli olan, dünyanın da dəyər verdiyi o ünsürlərin adına adlandırılması burada mütləq öz yerini tapmalıydı. Ona görə 4 ünsür su, od, yer, torpaq. Həm dünyanın yaranmasının, həm insanlığın belə deyək də o maddə əsaslarıdır, elementləridir. Və bəşərə əhəmiyyət daşıdığına görə də məhz bax bu cür sistemləşdirmə artıq belə deyək də özünü doğrultmuşdur. Bəli. Eyni zamanda həm də paytaxt Bakımızda bu ənənə hər il davam edir və pandemiyadan öncəki dönəmdə hər dəfə ölkə rəhbərliyi Milli Parkda, bəli, xalqın içində və bu ənənələr müxtəlif regionlardan gətirilmiş özünə məxsus o məhsullar təqdim olunurdu. Bu da mənə elə gəlir ki, daha isti münasibətə gətirib çıxardı və daha mehriban milliyyətliyimizi, azərbaycançılığımızı göstərir. Mən bu cəmaatla elə görüşlərimdə də mən buna bir daha əmin oluram ki, Noruz bayramı, Noruz çərşənbələri də daxil olmaqla, Noruz bayramı həm də xalqımızın həmişə birliyinə gətiribdir. Ümumi xalq adətlərinin, məsələn, ümumi xalq deyimlərinin icrası, xalq ayinlərinin icrası, məsələn, Noruzda icra olunan ayinlər, baca-baca yığmaq mərhələsi var. Ən çox bizim bu qərb bölgəmizdə icra olunur. Dan atmaq mərhələsi var. Bəli, dan atmaq mərhələsi var. Məsələn, səhərə qədər o bəli, səhərə qədər qızlar gözdü, sonra aş bişdi mərhələsi var. Bu Azərbaycanın müxtəlif regionlarında icra olunur. Baca-baca yığır, aş bişdi də yenə hərə evdən bir şey gətirir, ümumi gənclər toplaşır, özləri çox maraqlı bəli, özləri süfrə hazırlayırlar. Və orada gənc qızlar iştirak eləyirlər. Bəzən icazə verilirdi, o gənclər iştirak eləyirdi orada. Demək, bəzən Noruzda həm də
bu kız seçme adeti de elə Noruzda icazə verilirdi. Çünkü sonra kulak falına çıxırdılar. Öz indi de o adetler, ayinler icra olunur. Bəli, grafik məqamlardır. Kulak falına çıxırlar. Görsün birinci ne iş edəcək? Onun ürəyindəki arzu ilə bu düz mü gələcək? Sonra başmağa atmaqlar. Başmağa atırdılar. Məsələn, ucu dayanır. Ucu demək bu ilə ərə gedəcəksə. Bəli, evin üstünə atırdılar başmağı. Sonra o... İnançlardır. Bəli, inançlardır. Sonra yumurtanı qoydular kolun dibinə. Ora həm kömür qoydular, həm də qırmızı boyaq qoydular. O eğer ona indi kimsə də yəqin ki bu öz başına olmayacaqdı. Niyəti baş tutsaydı. Bəli, niyə hansı bu rəng çəkilsəydi, hə bunun bu arzusu həyata keçəcəkdi. Səməni bişirmək. Bizim İranın 1-ci, 2-ci minilliyində yaşamış Plutarx qeyd eləyir ki, bu bayram ərəfəsində Midyada omami hazırlayırdılar. Bu omami yəqin ki indiki səməni anlamını verir. Və bu səməni pişirmək, məsələn, Ateş müəllim də qeyd elədi, qış fəslindən yaz fəslinin burada elə bil vida günüdür də, bunlar elə bil ayrılırlar. O, insanların qış fəslində biraz zəifləməsi, səməni ilə onu demək ki... Bir bərpa. Bəli, bərpa edirlər. Çox güldü. Çox böyük kalorisi var. Bəli, yeməkdir. Məsələn, səməni pişirərkən bu cəmaatın bir yerə toplaşması. Mən özüm o səməni pişirmə ailəndə, səməni nəzirim ailəndə iştirak eləmişəm Gəncədə. Və bu pişirlərkən bütün məhəllənin gəncləri, qadınlar və kişilər toplaşırlar. Bəli, iştirak eləyirlər. O səmənin o göyərən hissələrindən götürüb vazalarda süfrəyə qoyurlar. Onu gələn ki, o süfrədə iştirak eləyir, götürür ondan, özü niyyət eləyir. Niyyətə hasil olursa növbəti il yenə o həmin mərasimdə iştirak eləyir. Bəli, ənənə davam eləyir, iştirak eləyir. Bizim bu torpaqlarımızın azad olunması, bu bizim gənclərimizin, millətimizin yumruq kimi birləşməsi, bir olması da bizim xalqımızın ötürdüyü bu ənənələr birliyin nəticəsidir. Bugünkü verilişə təşrif buyurduğumuz üçün mən sizlərin təşəkkürümü bildirəm. Çox sağ olun və bir daha sizi və bütün xalqımızı Bahar Bayramı münasibəti ilə təbrik edirəm. Növbəti verilişdə görüşənərək. Sağ olun. Aşıqan gülüncir, bülbül küsər gülüncir, yadmaq
Kapanma girme, yaprak düşer gül incir, yaprak düşer gül incir. Ben aşığım gül incir, bülbül küser gül incir, yad bal bal bala girme, yaprak düşer gül incir, yaprak düşer gül incir. Yad bal bal bala girme, ay benim sevgilim ceyranım perlanım, ey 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 ey. Yad bal bal bala girme, yaprak düşer gül incir, ay kadınım derdin alım ey. Men aşka bel bağla, al kemeri bel bağla, ne yada sırrını ver, ne namerde bel bağla, ne namerde bel bağla. Men aşka bel bağla, al kemeri bel bağla, ne yada sırrını ver, ne namerde bel bağla, ne namerde.